Gününüz uğurlu olsun. Yelli gündəlik bilgi paylaşımını izləyirsiniz. Əvvəlcə yenilikçi başlıqlarını təqdim edirik. Azərbaycan D8-ə müraciət edib. Quba rayonunda taksi xidməti fəaliyyətə başlayır. Kapadokyada turistləri marağını ən çox cəlb edən hava şarı turlarıdır. İndi isə daha ətraflı Prezident İlham Əliyev iyulun 25-də Reza Deqati'nin dostluq ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 23-cü bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında çox illik səmərəli fəaliyyətinə görə Reza Deqati dostluq ordeni ilə təltif edilsin. Azərbaycan D8 iqtisadi əməkdaşlıq təşkilatına üzv olmaq üçün müraciət edib. D-8 İktisadi Emektaşlık Teşkilatı veya kısaca D-8, 8 Müslüman ülkesini birleştirir. Öten gün Türkiye'nin İşlər Naziri Mevlüt Çavuşoğlu TV100'e müsahibə vererken Azerbaycan'la bağlı maraklı bir bilgi verdi. Bu örgütü de genişletmek lazım. Azerbaycan'ın başvurusu oldu. Mesela D-20 yapabilir miyiz? Dönem başkanlığımızda bunun çalışmasını yaptık. Sekreterya ve tüm ülkelerle paylaştık. Önümüzdeki süreçte adaylık başvurusunda bulunabilecek ülkeler var. Dolayısıyla... eee y üyelik üçün kriterlərin eee belənlənməsi, netləşdirilməsi var. Əgər Azərbaycan D8-ə üzv olarsa, bu əməkdaşlığın ölkəmizə nə kimi faydası olacaq? Əməkdaşımız mövzularla bağlı siyasi şərhçi Elçin Mirzəbəylinin fikirlərini öyrəndik. Azərbaycan adətən paketli bütün formatlarda birləşdirici bir faktor rolunu yerine getirir. Ayrı ayrı bütçeler arasında e, körpü yaratmalar ve istenilen e, bir formata dinamika getirir. Biz bunu ülkemizin qoşulma hərəkatına sədiliyi dövründə də görmüşük. Yəni məhz Azərbaycanın e, qurumda fəal iştirakı nəticəsində bu qoşulma olmaya rakatı fondurun ən əhəmiyyətli e, təşkilatlarından birinə çevrindi və qurumun təşkilatları, e, yeni təşkilatlar yarandırıldı. Yəni parlament düşərək kəsil, gənclər şəbəkəsi və s. əlbəttə və, e, və ilaxı da faktiki olaraq təşkilatlanma prosesi içində çox önəmli faktdır. Ben yanaşma tərzi Azərbaycan e, yanaşma tərzi Azərbaycan e, D8 və ya D20 formatına qoşulacağı e, təqdirdə, eğer böyle bir format gələcəkdə mövcud olacaqsa e, həyata keçirə bilər. Çok güman ki, Türkiyədə məhz bu amilləri nəzər alaraq eyni zamanda Azərbaycanın e, e, beynəlxalq təşkilatlar müstəhisində dinamik bir siyaset yürüttüğünü təşəbbüskər olduğunu önə çəkərək ölkəmizin də məhz bu təşkilatın fəaliyyətində iştirakını məqbul hesab etdik. Ümumdülikdə məlum olduğu kimi İslam ölkələri ciddi hüquqsuallarına, insan hüquqlarına malik olan ölkələrdir və bu ölkələr arasında geniş iqtisadi əməkdaşlığının qurulacağı təqdirdə faktiki olaraq bu təşkilatda mövcud olan bütün ölkələr üçün E, dittik fədai əməktəşlik imkanları yaranır və əlvan bazarlara çıxış üçün ehtiyac e yaranır. Və bu resurslardan istifadə olunacağı təlbirdə şübhəsiz ki həm Azərbaycan, həm Türkiyə, ə, öz iqtisadi inkişafına, küresel də yerinə sektorunun inkişafına önəmli bir töhfə verən bilək. Qeyd edərək ki, D8 iqtisadi əməkdaşlıq təşkilatı Türkiyənin O4-dəki baş naziri Nəzmiəddin Ərbakanın təşəbbüsü ilə 1996-cı il oktyabrın 22-sində İstanbulda Bangladesh, İndoneziya, İran, Malayziya, Misir, Nijeriya və Pakistanın əməkdaşlığı ilə təşkil edilən İnkişaf Əməkdaşlığı Konfransında qurulub. Akif Şikğərim və Nesət yeni gündəliyi bilgi ləşmə üçün Ucar rayonunda 30 minə yaxın əhalinin istifadə etdiyi yol yenidən qurulur. Qəra rayonunun Müsüslü, Təzəşülyan, Bərqişad, Bağban, Yuxarışülyan, Boyad, Qazğan avtomobil yolunun tikintisinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yenidənqurma işləri davam etdirilir. 29 min nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirəndə 28,5 kilometr uzunluğa malik Müsüslü, Təzəşülyan, Bərqişad, Bağban, Yuxarışülyan, Boyad, Qazğan avtomobil yolu 4 Bu texniki dərəcəyə uyğun olaraq yenidən qurulur. Uzun müddət əsaslı şəkildə təmir edilmədən istifadə olunan yolun yatağı və örtüyü deformasiya uğramış, çalalar və çökümlər əmələ gəlmiş, çiyin hissələrin eni azalmışdı. Bu isə avtomobil yolları rahat gediş-gəlişini təmin etmirdi. Hazırda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sadalanan problemlərin aradan qaldırılması istiqamətində işlər aparılır. Yağış yağanda paltçıdan tərpənmək olmurdu. Yayda issidə tozdan hərəkət eləmək olmurdu. Bu günlərim şükürlər olsun ki Allah hakik. Qarabağda, məsələn, mən özüm o Qarabağda olmuşam. Orda bütün işlər gedir. Amma o işlərin getməyinə bağımayaraq respublikanın bütün yerində, hər yerində Hər tərəfli işlər gedir, yollar çəkilir, sular çəkilir, işıq çəkilir, nə bilim, bir yerdə bir dənə iş dayanmır. Bu günlərim yeri gəldə bizim prezidentimiz deyib, "Bu cəmiat üçün, bizim üçün eləyir də bunları. Kim üçün eləyir? Bizim üçün, millət üçün. Millətin yaxşı yaşamağı üçün, millətin yaxşı hərəkət eləməyi üçün." Layihəyə uyğun olaraq mövcud yol örtüyü və zəruri olan yerlərdə yol yatağının yararsız quruntu qazılaraq çıxarılır və kənara daşınır. Torpaq yatağının bərpası və relieftan aşağı olan hissələrin qaldırılması üçün yol boyu yararlı material töklərək kiçiləşdirmə işləri görülür. Bunun ardınca normativ qalınlıqda yol əsasının alt layının qum çınqıl, üst layının isə optimal qırmadaş qarışığı ilə tikintisi işləri aparılacaq. Yol boyu çiyinlərin qum çınqıl qarşığı ilə tikilməsi, su ötürücü boruların sıradan çıxması və yenilərinin inşaa səzərurəti yarandığından müxtəlif diametrli boruların quraşdırılması və izolyasiyası işləri də görüləcək. İnşaat norma və qaydalarına əsasən daha sonra yola 2 laydan ibarət 12 santimetr qalınlığında yeni asfalt beton örtüyünün döşənməsi işləri icra ediləcək. Yenidənqurma işlərinin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanlı və məlumatverici lövhələrin, siqnal dilərlərinin quraşdırılması, üfüqi nişanlanma xətlərinin çəkilməsi işlərinə aparılması planlaşdırılır. Xatırladaq ki, 2021-ci də sözü gedən yolun 4.55 kilometri hissəsində bir az əvvəl sadalanan işlər icra olunaraq yekunlaşdırılıb. Artıq Quba rayonunda da taksi xidməti fəaliyyətə başlayır. Daha ətraflı sıradakı yeniliyimizdə. Ulduz 0066 taksi şirkəti artıq Quba rayonunda da fəaliyyətə başladı. Ulduz 0066 taksi xidməti ilə Əlaqə saxlamaq üçün 2 üsul var. Bunlardan biri sadəcə zəng etməkdir. Onu da qeyd eləyim ki, zənglər pulsuzdur, çünki operator sizə həmin anda advoy verir və geri qayıdır sizə. Və bir də ən rahat yolu ulduz 0066 taksini yazıb Play Store-a girərək oradan həmin demək ulduz 0066 qeyd edib mobil tətbiq yükləyirsiniz və gedəcəyiniz ünvanı yazırsınız və burada bir Çox digər, e, deyək ki, əlavələr də var. Məsələn, maşın kondisioneri olsun, kondisionersiz olsun. E, heyvan aparacaqsınız, e, başqa nə yük aparacaqsınız və onları da əlavə eləyə bilərsiniz və əlbəttə ki, qiymətdə fərq olmaq şərti ilə. İndi sizə sifariş gəlməli idi. Bəli, bəli, gəldi. Aha. Bir də baxa bilərik. Bəli. Hə. Hə, hara gəlib sifariş? At uç. Bəli, bəli, aşağı atış gəldi. At uç neçədir qiymət? qiymət 3 manat 44 qəpi. 3 manat 44 qəpi. Bəs digər taksilərlə bu sifarişi versəydik, məsələn, neçəyə başa gələrdi? 5 manat. Burdan aşağı 3 manat. Demək, hardasa 1 manat 55 qəpiq büdcəmizə qənaət etmiş bəli, bəli. oluruq və siz indi hal-hazırda həmin ünvanə gedib müştəriləri oradan götürüb yeni başqa aduca gedəcəksiniz. Bəli. Bəs əgər müştəri deyək ki, bir 5 dəqiqə, 3 dəqiqə gecikərsə, onda əlavə pul gəlirmi onunсына? 5 dəqiqə bizdə pulsuzdur. 5 dəqiqə gözləyə bilərsiniz. Yani, amma o pul tutulmur ondan. Orada 5 dəqiqə puldur amma 5 dəqiqədən sonra artıq pul gəlir. Bəli. Oldu. Sağ-salamat, yaxşı Sağ yol. Onu da qeyd edək ki, Ulduz 0066 taksi buna qədər bir neçə rayonda fəaliyyət göstərirdi. Daha əvvəl 8 bölgədə xidmət göstərirdi. Artıq e, Quba rayonuna da bu xidmət gəldi. Vətəndaşlarımıza daha sərfəli, komfortlu taksilərimizlə həm vaxtda, həm cibinizə qənaət edərək bizim xidmətimizdən istifadə edə bilərsiniz. Eyni zamanda onu qeyd eləyim ki, zənglərimiz pulsuzdur. Olduz, 0066 qısa e, nömrəmizdir. Bununla yanaşı bizim mobil tətbiqimiz də var, hansı ki, orada daha rahat, daha sərfəli şərtlərlə sifarişinizi istifadə verib rahat istədiyiniz ünvanə gedib çata bilərsiniz tək e, Quba rayonu üzrə deyil, Quba rayonundan e, şəh, istənilən istiqamətə sifariş verib rahat, sərfəli qiymətlərlə ünvanına gedib çata bilərsiz. Nəzərə alsaq ki, Quba turizm zonasıdır. Demək ki, belə bir xidmətə burada çox ehtiyac duyulurdu. Mənim özüm Quba sakini deyiləm, yəni Qubada yaşayan bir insan deyiləm. Bu şəhərə qonaq gəlmişəm e, və mənim kimi qonaq gələnlər olsun, digər turistlər olsun, eyni zamanda burda sakinlər olsun. Təbii ki, də vahid taksi xidmət daha yaxşıdır. Həm əlverişlidir, həm bildiyimiz şirkətdir, həm konforludur. Yəni məncə o xidmət növünə dair versiya daha yaxşı olar. Başqa yerlərdə olan taksi xidmətləri olsa da daha da yaxşı olar. Fərdi taksi xidmətlərinin insanlarla bəzən ə, çox rastlaşıb bilmirlər ya da bir tanış olsun gərək ki, zəng edib çağırsın. Amma ə, başqa bir şirkət bunu ələ alsa, hər əl bir vətəndaş şirkətə zəng edib onun nömrəsindən əlaqə salıb istədiyi yerə lazım edir. Bizsə sifarişlə taksini gətirə bilsə daha rahat, daha yaxşı olar məncə. Şəhərimizdə ə, çalışan taksi sürücülərini də biz bizimlə əməkdaşlığa dəvət eləyirik. Belə deyək, vaxtlarına qənaət etmələri daha yaxşı olar. Hansısa saatlarla hər dəsa müştəri gözləməkdənsə bizə qoşularaq ə, çox rahat şərtlərlə, səadə şərtlərlə bizlə əməkdaşlıq edərək biz sifarişli müştərilərə olara veririk. Ə, gün boyu işləyirlər və axşam da ə çox münasib qiymətlə evə gedə bilərlər. Olduğu 0066 taksi şirkəti ən ucuz və ən operativ xidmətdə üstünlük verməklə bazarda güclənməyi və müştəriləri özlərinə cəlb etməyi planlaşdırır. Cingiz Qədimli, Akif Şəhkərimli, Nərmin İlyas Elçinə Səhr yenilik gündəliyi, bilgi paylaşımı üçün Kapadokya hava şarları turları ilə bütün dünyada məşhurdur. Əsasən turistlərin marağını çəkən bu səyahət demək olar ki, uşaqlıqdan böyüyə hamının sevə-sevə qatıldığı bir əyləncə növüdür. Kapadokiyada yerli və xarici turistlərin diqqətini çəkən hava şarı turlarına maraq artır. Cari ilin ilk 5 ayında Kapadokiyadakı tarixi məkanları 1 milyon 30 minindən çox turist ziyarət edib. Bu istiqamət üzrə turistlərin marağını cəlb edən maraqlı əyləncələrdən biri də hava şarları ilə səyahətdir. Bəs görəsən turizmin inkişafına maraqlı olan Azərbaycanda belə hava turları niyə təşkil edilmir? Buna səbəb nədir? Turizm üzrə ekspert Dinara Ağaliyeva mövzu ilə bağlı suallarımızı cavablandırdı. Bu turizm növü elə də bir ucuz bir turizm növü deyil, kifayət qədər bahalı bir turizm növüdür. Bunun üçün xüsusi şarlar alınmalıdır, xüsusi avadanlıqlar alınmalıdır. Eyni zamanda bu aerostatları idarə edə biləcək xüsusi təlim keçmiş pilotlar olmalıdırlar ki, bunları idarə edə bilsinlər və bu turizm növünü irsaf elətdirə bilək. Bölgələrimizə gəlincə Azərbaycan kifayət qədər turistlər gəlir və bu gələn turistlər xüsusən də ən əsası ən çox da bölgələrimizə üz tuturlar. Mövsümdən Aslında olaraq adətən qış aylarında ə, turistlər ə, Qəbələ, Tufan Dağa və Şax Dağa üz tuturlar ki, burada ə, orada turizm növlərinin bir neçə növləri var ki, qış aylarını bu daha maraqlıdırlar. Fikrimcə turistləri belgelərimizə yayyalarında isə ən çox təbiətdən yararlanırlar. Alternativ olaraq ə, digər əyləncə, adrenalin ala biləcək bir turizm növləri Bakı şəhərində və eyni zamanda Azərbaycanın da yaylarlarında demək olar ki, yoxdur. Sadəcə o təbiətlə kifayətlənirlər. Fikrimcə, əgər bu turizm növünə biz inşaf elətdirsək, daha çox turist cəlb edə bilərik Azərbaycana və eyni zamanda da iqtisadiyyatımız üçün böyük bir kifayət qədər gəlir əldə edə bilərik. Lokator aviasiya baş idarəsinin verdiyi məlumata görə, Nev şəhərlər rəsmi lisenziyası olan 28 hava şəri operatoru var. Xarici turistlər hazırda hava şəri turlarına bir adama görə 150-185 avro arası ödəniş etməlilər. 2022-ci il avqustun 15-indən sonra bu qiymətin 210 avroya qədər artacağı göstərilir. Akif Şükürmədin Əsəd yenilik gündəlik bilgi paylaşma üçün. Yeniliğimizə haqqında birgəlik yığınlaşdırırıq. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 29-da Bakıda və Absheron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ara bir güclənə şimal-qərb küləyi səcəcək. Absheron yarımadasında havanın temperaturu gecəyə 20-24 dərəcə, gündüz 30-35 dərəcə isti olacaq. Bakıda gecə 22-24 dərəcə, gündüz 32-34 dərəcə isti olacağı proqnozlaşdırılıb. Atmosfer təzyiqi 759 mm civa sütunu təşkil edəcəyi, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın əksər rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək, lakin gündüz bəzi şimal və qərbi rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənir. Mülayim şərq küləyi esəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 33-38 dərəcə, dağlarda gecə 9-14 dərəcə, gündüz 19-24 dərəcə isti olacaq. Yeniləyin bu saatda çatdıracağı bilgiler bunlardır. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə hələlik